Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Sabunçu rayonunun Ramana qəsəbəsində və Qaradağ rayonunun Ümid qəsəbəsində daha 40 mənzil şəhid ailələri, Qarabağ müharibəsi və Çernobıl əlillərinə təqdim edilib. Mənzillərin sənədlərini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyindəki Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov və Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin sədri Mehdi Mehdiyev təqdim etdilər. Cənab Prezidentin cari ilin yanvar ayının 25-i verdiyi sərəncama uyğun olaraq Nazirlikdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Qarabağ müharibəsəli və şəhid ailələrinin mənzil təminatı həyata keçirilir. Hansılar ki, mənzil, yerli icra hakimiyyəti orqanlarında mənzil növbəsində dayanmışlar. Həmin sərəncam çərçivəsində ümumilikdə 11 min nəfər bu kateqoriyadan şəxslərin mənzillərlə, fərdi evlərlə təminatı nəzərdə tutulub. Onlardan 3 mini bu il mənzillərlə, fərdi evlərlə təmin olunacaq. Artıq bugün növbəti 40 nəfər şəhid ailəsi və müharibə əhalisinə mənzillər verildi. Proses davamlı davam etdirilir. Yaxın vaxtlarda isə fərdi evlərin tikintisinə də başlanılacaq regionda və digər yaşayış komplekslərdə mənzillərin verilməsi davam etdiriləcək. Şəhid ailələrinin üzvləri, o cümlədən müharibə əhalileri hiss etdikləri xüsusi qayğıya, bu gün isə yeni mənzillə təmin edildiklərinə görə sevincli olduqlarını bildirdilər. 44 günlük müharibədə iştirakçı olmuşam mən də. 3 medalla tərtib olmuşam cənab prezidentim tərəfindən. Cəsur döyüşçü, Füzulinin azad olunması, bir də Qubadlının azad olunması medalları tərtib olmuşam. Və bugün mənim üçün sevindirici haldır ki, cənab prezidentimizin səyi və göstərişləri nəticəsində tez bir zamanda mənzillə təmin olunuram. Çox həyəcanlıyam. Evladlarımızı nəzərə alıb bunu prezidentimiz eləyibsə, biz ona dərin minnətdarlığımızı bildiririk. 94-cü ildən biz ev növbəsinə dayanmışdıq, gözləyirdik bugünə. Qeyd edək ki, ölkə başçısının 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2021-2025-ci illərdə şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə 11 min, o cümlədən 2021-ci ildə 3 minədək mənzil və fərdi ev veriləcək. Bugün verilən mənzillər də daxil olmaqla 2021-ci ilin planı üzrə artıq 370 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə, müharibə əlillərinə bərabər tutulan vətəndaşlara verilib. Ümumilikdə indiyədək həmin kateqoriyadan olanlara 9570 mənzil və fərdi ev verilib.